Artık polisler, artık vilayet Eyvazov bilirsiniz ki, bütün Bakı şəhərində parkovka işinə vilayet Eyvazov baxırdı. Mən bunu ölçdüm, biçdim, sizə dedim, çatdırdım ki, parkovkadan təkcə vilayet Eyvazov bir ay ərzində 10-12 milyon manat pul götürür. Bir ay ərzində. Görün neçə rayon var, Bakıda neçə rayon var, nə qədər parkovşiklər var, nə qədər rayonlar var. Mən bunun geniş izah eləmişəm, birbaşa ilə bu işin içində olan adam mənə xəbər verdi, izah elədim sizə. Amma bu tərəfini izah eləməyəcəm. Yəni uzun sözün qısası onu deyim ki, ayda 10-12 milyon parkovkadan pul götürürdü. Deyək ki, o 12 aya deyək 150 milyon, 200 milyon arası, deyək ki, yəni bir ilə deyək, yəni deyək ki, 7-8 ilə təmiz 1 milyard pul deməkdir. 7-8 ilə 1 milyard pul. 7-8 ilə ha 1 milyard pul. Görün neçə milyard götürüb indi parkovkadan. Yəni zarafat deyil. Bir aya 12 milyon. 10 milyon 12 milyona. Nəysə. Deməli son zamanlar parkovşiklərin ailə kredit problemlərindən dolayı vilayət Eyvazova çox atış gəldiyinə görə, yəni o parkovşiklərin üstündə duranlar var da starşılar. Zaten polislərdir starşılarda. O parkovşiklər durur. Burada 5 maşın durmamışdı, 3 maşın durmuşdu. 2 manat vermədi, 1 manat verdi. Məsələn, çox atış gəlirdilər. Bundan da əlavə parkovşik qoyduqları adam kimlər idi? Jurnalistlərə cavab verməsinlər deyə lalları, karları seçib parkovşik qoyurdular bunlar. Niyə? Jurnalist deyəndə niyə kim adı alsan eşitməsin? Eşitmir. Kardır, laldır, sənədini göstərir. Sadəcə yaxşılıq eləyib çörək pulu qazanmaq üçün iş veriblər. Belə bir don geyindirirdilər. Neysə, deməli bu lalları, kartları parkovşik qoysalar da indi hamısına elə bil ki bir 15-20% lallar karlar idi. 5% 10% qalanlar lal kar deyildi. Onların da bir hissə polis də var idi, az idi parkovşik olan, amma indi kütləvi də artıq. Artıq vilayət Eyvazov göstəriş verdi. Parkovkadan yığılan pulun həcmi azalır. O cip sürən oğlanlar zadlar pul vermir. Yəni məmurlar da belə kasıb. Görürsün bir dənə məmur balası dilənçiyə pul verdiyini görmüşsün o bahalı ciplərdən? Yox. Deməli artıq vilayət Eyvazov qərar verdi. Bütün polislər siyahısı tutulubdu polislər. İşdən sonra 6-da mı, 7-də mi, 8-də mi işdən gedən kimi çörəyini yeyir. Əynini dəyişir, gəlir parkovşik olur. Artıq bütün polis rəisləri parkovşiklərin, polislərdən ibarət parkovşiklərin qrafikini hazırlayıbdı, saatlarını bölüşdürübdü. Necə ki polis posta durmur. İndi də gəlib parkovşik duracaq. Və o mülki formada gördüyünüz parkovşiklər olacaq ha. Onların əksəriyyəti polis olacaq. Kim də lotluq elədisə, sırası özü polis də axı. Əvvəlki kim idi? Əvvəlki kim idi? O mülki adam. Yazığın biri idi. Qorxağın biri idi. Bu kimi hansı məmurdu? Mənim anam ağladı. Amma bu polisdir. Mülki formada. Vilayətin adamıdır. Vilayətə pul yığır. Kim buna nə deyə bilər? Laf cipli olan olsun, kim olur olsun. Zəng eləyəcək, post patrul gəl apar. Lotluq eləyir. Apar nə eləyəcəklər? 10 min, 20 min kusturacaqlar. Cipini satdıracaqlar. Dincəldəcəklər, göndərəcəklər. Hər tərəfli həm ziyarət, həm ticarət. Hər tərəfli qazanacaqlar. Yəni artıq parkovşiklər gördüyünüz əsasən ən əsas da gecə parkovşikləri 90 günüz yox ha. Günüz lalları karları qoyacaqlar. Gecə parkovşiklərinin 80-90 faizi saat 6-7-8-dən sonra 80-90 faizi polislərdən ibarət olacaq. Və ən əsas da o parkovşiklər deyəndə harda saat 8-dən 9-dan sonra harda əxlaqsızlıq yuvalarının qabağında, saunalarda, orada, burada, burada, burada imkanlı adamlar da bazlıq məsələsinə görə, gələn oğlanlardır, yerində duranmayan oğlanlardır, biraz pul olan oğlanlardır ki, saunaya gəlir, nə bazlığa gəlir, oyun salonlarına gəlir, disko salonlara. Əlbəttə ki, onları didmək daha da yaxşıdır. İki variant. Həm parkovkanın pulu təmiz yığılır mı vilayət tərəfindən? Vilayətə təmiz çatacaq mı? Həm də qulağı kəsiləsə adamları kəsə biləcəklər mi? O, siz nə bilirsiniz? Çox şeylər var hələ həyatda.